Bugün deməli mənə qarşı qaldırılan ittihamlar üzrə məhkəmə davam elədi və bugünkü məhkəmə prosesində də yenə də bu işin siyasi olduğu bir daha sübuta yetdi. İstintaq orqanı mənə qarşı ifadə verən 3 qadın şahid cəlb edibdir. Hər üçü Xəzər rayonundan olan şahidlərdir. Onlardan yalnız biri deməli, bugün məhkəmə prosesində gəldi, iştirak elədi və məlum oldu ki, həmin qadın Yeni Azərbaycan Partiyasının üzvüdür. Məhkəmədə ifadə verməyə başlayar-başlamaz. Dedi ki, mən bura müsavatçılarla dava eləməyə gəlmişəm, müsavat partiyası ilə dava eləməyə gəlmişəm. Yazılarla bağlı da məlum oldu ki, saytın adını düz bilmir. Yazı məqalənsi məqaləsi həyəcanlandırıb, o məqalənin adını bilmir. O məqalədə bir cümlə varmı ki, bu cümlə yadınızda qalıb? O bir cümlə belə onun yadında qalmayıb. Axırı ümumi belə bir sual veriləndə də ki, həmin məqalədə nə yazılmışdı? Deyir ki, ki məqalədə yazılmışdı Gəncədən, Mingəçevirdən bir də mitinqə çağırış eləmişdilər. Halbuki həmin məqalələrdə heç bir mitinqə çağırış olmayıb və bu xəbər xarakterli bir şey olub. Özü bildirdi ki, mən 90-cı illərdən Yeni Azərbaycan Partiyasının üzvüyəm və mən bura dava eləmək üçün gəlmişəm. Yəni bu hakimiyyətin cəlb elədiyi, istintaq orqanının cəlb elədiyi şahidin verdiyi ifadə bir daha bu işin məhz siyasi iş olduğunu bir daha təsdiq elədi. İndi qalan hüquqi tərəfləri barədə də vəkilimiz Osman Kazımov məlumat verəcək. Bu Basta Info saytı Müsavat Partiyasına bağlı bir saytdır, yoxsa müstəqil? Basta müstəqil bir saytdır, amma biz həm Müsavat Partiyasına, həm Xalq Cəbhəsinə, Milli Şuraya, Nida Təşkilatına, bütün siyasi məhbuslara informasiya dəstəyi veririk. Bütün Azərbaycanda siyasi məhbusları müdafiə edən vəkillər üçün Basta saytı bir tribunadır. Biz azad sözü inkişaf elətdirmək üçün, azad sözü yaymaq üçün bütün vasitələrdən istifadə edirik. Təbii ki, Müsavat Partiyası da, bəli, Müsavat Partiyası da bizim ən çox təbliğ elədiyimiz, yəni belə deyək, informasiya dəstəyi verdiyimiz partiyalardan biridir. Bəs siz orada bildirdiniz ki, bu müstəqil bir saytdır. Müsavat Partiyasına ayrıca dava eləməyəsiniz. Yəni biz burada şahidlə durub o siyasi məsələləri müzakirə eləmirik. Bu orta təhsilli bir qadındır. Onun bir çox şeylərdən heç məlumatı yoxdur. Lap dərinə gedəndə mən əminəm ki, heç o yazıları oxumayıbdır. Onu çağırıblar, göstəriş veriblər ki, ki belə bir ifadə vermək lazım və yaxud hətta heç ifadə də bəlkə verməyib, altından imzasını ona qoydurublar ki, belə bir ifadə var, onun altından siz imza atın. Məhkəmədə həm də o da məlum oldu ki, həmin şahidin birbaşa istintaq orqanları ilə, hakimiyyət orqanları ilə asıllığı var. Onun oğlu sui-qəsd ittihamı ilə həbsdədir. Yəni məhkəmədə bu şeylər açıldı, hamısı ortaya çıxdı. Və o qadın hakimiyyətdən asılı vəziyyətdə olan bir adamdır. Eyni zamanda da mən belə başa düşdüm ki, bu Yeni Azərbaycan Partiyasını müdafiə eləməklə, müsavatı hədəfə almaqla oğlunun cəzasını yüngülləşdirməyə çalışır. Fəhmə bəy artıq demək olar ki, həm siyasi tərəfindədir, həm hüquqi tərəfindədir. Cinayət prosesual qanunvericiliyinin tərəfinə görə şahid hadisəni görən və yaxud konkret mənbədən eşidən şəxs olmalıdır. Şahid qərəzsiz olmalıdır. Qərəzlidirsə artıq o şahid qismində onun ifadələrinin əhəmiyyəti yoxdur. Və dindirilərkən də məlum oldu ki, bu xanım Yeni Azərbaycan Partiyasının üzvüdür və bildirdi ki, mən 90 neçənci ildən partiyanın Yeni Azərbaycan Partiyasının üzvüyəm. Mustafa bəy burada yenə onu qeyd elədi. Dedi ki, mən burada bunlarla davaya gəlmişəm, müsavatçılarla davaya gəlmişəm. Artıq o xanımı konkret hansı ki üzrə ifadə verdiyi yox, ifadəsindən göründüyü kimi siyasi məqsədlərlə gəldiyi, göstərişlə gəldiyi aşkar olundu, məlum oldu. Və həddindən artıq kifayət qədər Oddalovlu gəlmişdi. Çıxışında suallara cavab verməkdən əlavə çalışırdı ki, hansısa bir təsir edici tondan danışsın, hədələyici tondan danışsın. Görünür, bunların mətbəxi belədir. Mətbəxlərində artıq formalaşmış fikir, vəziyyət belədir ona görə. Xanımın verdiyi ifadələr həqiqətdən çox uzaq idi. Göstərir ki, o axşam tərəfi bulvarda oturub o istirahət eləyərkən telefonda internetə girib və orada məqalələri oxuyub güya və ondan əsəbləşib gəlib Bakı şəhər prokurorluğuna. Yəni, bu həqiqətdən çox uzaqdır. Çünki xanım məhz istintaqın getdiyi orqana gəlib, istintaqı aparan şəxsə müraciət eləyib. Heç nədən informasiyası olmayan, ucqar, Bakıdan uzaq bir yerdə yaşayan adam gəlir bulvara və bulvardan da birbaşa gedir müstəntiqin yanına. Bu məsələnin bir tərəfədir. Digər tərəf ondan ibarətdir ki, ərizələrin istintaq orqanına verilmə qaydası var. Yəni, şəxs ərizə ilə müraciət eləyir, dəftərxanada qeydiyyat alınır, dəftərxanadan
saat təxminən 4-5 radələrində götürülür, təqdim olunur o üzrə baxan Bakı Şəhər Prokurorunun tutaq ki, mavininə. Bakı Şəhər Prokurorunun mavini ərizənin üstün yazır, istintaqı aparan şəxsə, istintaq qrupunun rəhbərinə. Bu təxminən bir neçə gün çəkir. Və yəni Elçin Musayevin birbaşa müstəntiqin ərizə qəbul eləmək səlahiyyəti yoxdur. Amma xanım ifadəsində göstərdi ki, o gedib Elçin Quliyevin, Elçin Musayevin xidmət otağında oturub, Elçin Musayev onu başa salıb ki, neçə ərizə vermək lazımdır, ərizənin tərtib olunmasında köməklik göstərib. Bəs bundan sonra bu xanımdan ifadə alıblar və xanım da ifadəsində göstərdi ki, bircə dəfə Bakı Şəhər Prokurorluğunda olubdur. Dedi, iki balamın canına təkrar-təkrar danışdı ki, iki balamın canı haqqı bircə dəfə olmuşam. Amma istintaq materiallarından görünür ki, bu iki dəfə olmayıbdır, yalan ifadə verir. Sonra deyir, axşam olmuşam, amma istintaq materiallarındakı tamam fərqlidir. Artıq bunlar məhkəmə prosesində deyildiyi üçün əhəmiyyət kəsb eləmir hansısa ki, bunu örgədəcəklər, örgət. Örgətsələr də xeyri yoxdur. O, xanıma nə örgətsən, xeyri yoxdur. Çünki yalan elə şeydir ki, 50 dəfə öyrət yenə sönüb fırlanıb həmin şeyi deyəcək. Həqiqət elə bir şeydir ki, onu bir dəfə desən, 100 ildən sonra da elə həqiqətdirsə yadında qalır. Amma bu xanım o qədər yalanlar danışıb, görünür indiyənə qədər çox yalan danışıb. Oğlu da ağır cinayətlə məhkum olunub. Bir və ya bir neçə şəxsin orada qəsd yetirilməsindən söhbət gedir. 126.2-ci maddə ilə indi bəndin deyə bilmədi. O, xiliqanlıq motivi də ola bilər, başqa bir qrup da ola bilər, mütəşəkkil dəstə də ola bilər. Yəni, onun yəqin ki, o məsələ ilə də maraqlanılacaq, ətraflı öyrəniləcəkdir. Və digər maraqlı məsələ ondan ibarətdir ki, xanım Məmmədova Arzu xanım ifadə verərkən hakimlər tez-tez müdaxilə eləyirdilər. İstiqamətləndirməyə çalışırdılar. Çünki görürdülər ki, bu nə qədər ifadə verdikcə bir o qədər yalançı olduğunu, həqiqətə uyğun olmayan ifadələr verdiyini etiraf edir. Ona görə də hakimlər tez-tez müdaxilə edirdilər. Tamamilə absurd bir şahiddir tapılıb gətirilmə. Məqaləni bilmir, məqalədə nələr yazılıb bunu bilmir. Deyir ki, insanları yürüşə, mitingə çağırırdılar. İnsanları yürüşə, mitingə çağırmaq konstitusion hüquqdur. Yürüş, miting hər bir şəxsin hüququdur, iştirak edə bilərlər. Həm konstitusiyada təsbit olunub, həm beynəlxalq qanunlarda var, həm sərbəst toplaşma azadlığı haqqında Azərbaycan Respublikası qanununda bu var, bu tələb var, bu hüquq var. Bu sadəcə bunu ixtişaş sözünü yazdırıblar, ifadədə yazdırıblar. Qadın bunu bilmir, mahiyyətin bilmir, mənasını bilmir. Yazılıb, imzalayıb, indi də gələndə başqa sözlər. Elə deyiblər, get belə denən deyir, gəlir deyir. Amma belə bir vəziyyətdir. Bu çox təəssüf ki, Azərbaycan hüquq mühafizə sistemi belə vəziyyətə düşüb, istintaq belə vəziyyətə düşüb. Çox ağırlaşdırıcı bir haldır, adama təsir eləyən bir haldır. Bu cəmiyyəti belə ara aparırlar, belə bilirsiniz, qəribədir. Hətta o bilmir ki, həmin yazının, Mustafa bəy orada sual verdi ki, mənbə nə idi, həmin yazının mənbəyi, bu deyir ki, mənbə Gəncə idi. Yəni, Mustafa bəy basta o Turan İnformasiya Agentliyindən götürüb, bu qadın hələ onu bilmir, o hissəni ona deməyiblər. Ağıllarına gəlməyib belə sual veriləcək, ona görə də bilmir. Bir şey soruşum. Ümumiyyətlə, bax, bu şahid ifadələrini verdiyi, istintaqa verdiyi ifadə ilə uzlaşmamalı. Siz orada tələb elədinizmi ki, protokola salınsın? Elədik. İndi bundan da əlaqədar bizim təbii ki, vəsadətimiz də olacaq müstəntiqin dindirilməsi. Çünki xanım ifadəsində göstərir ki, birbaşa ərizəni də mənə müstəntiq öyrətdi, yazdım. Necə yazmaq lazımdır, onu da dedi. Öz xidməti otağına apardı məni. Hətta orada xoşa gəlməyən bir ifadə də işlətdi. Mən onu müstəntiqlə bağlı, mən onu demək istəmirəm. Mən də dedim ki, xidmət otağında müstəntiq elə iş görə bilməz. Yaxşı olandı. Yəni, belə gülüş bir vəziyyətdir. Bilirsiniz, nə bilmək, qanunun bütün tələbləri kobud surətdə pozulur. Qanuna bu qədər hörmətsizlik eləmək olmaz. Dövləti vəzifəsindən asılı olmayan hər bir kəs sevməlidir dövləti. İstər iqtidarda olan, istər müxalifətdə olan. Dövlətin qanunlarını bu qədər ayaq altlatmaq olmaz. O, sonda hamıya zərbə dəyəcək, müstəntiqinə də zərbə dəyəcək, adi vətəndaşına da zərbə dəyəcək. Hamı axırda itirəcək belə qanunsuz hərəkətlərdə. Bunu fikirləşmək lazımdır. Fevralın deməli 12-si saat 10-da davam etdiriləcək. Təşəkkür edirəm.